Şuşa şəhərində tarixi xəstəxana binası olan memarlıq abidəsi bərpa olunacaq. Şuşa şəhəri Dövlət Qorxu İdarəsi bununla bağlı hazırlıqlara başlayıb. Şəhərin Heydər Əliyev küçəsində yerləşən 5017 inventar nömrəli memarlıq abidəsi bərpa olunaraq ənənəvi incəsənət mərkəzinin təyinatına uyğunlaşdırılması üçün layihələndiriləcək. Layihələndirmə işlərini BIMDB şirkəti həyata keçirəcək. Qoruqla şirkət arasında 234.820 manatlıq müqavilə bağlanıb. Qeyd edək ki, sözü gedən bina 19-cu əsrə aid yerli əhəmiyyətli memarlıq abidəsidir. Şuşa şəhəri işğal ediləndən sonra erməni terrorçular tərəfindən dağıntılara məruz qalıb. Şəhər işğaldan azad ediləndən sonra bərpası ilə əlaqədar layihələndirmə işləri davam edir.